Avqustun 31-də Gələcəy Azərbaycan Partiyası yeni dövrün tələblərinə uyğun olaraq öz qurultayını keçirib. 2013-cü ildən təsis edilmiş Gələcəy Azərbaycan Partiyası bu günə də dövlət qeydiyyatına alınmadan öz fəaliyyətini davam etdirir. Partiya qeydiyyatla bağlı sənədlərini Azərbaycan Respublikası Ədliyyə Nazirinə yarandığı 2013-cü ildən bu günə də heç bir zaman təqdim etməyib. Partiya buna səbəb kimi ölkədə olan qeyri-sağlam iqtisadi siyasət mühitini göstərir. Respubikada pandemiya ilə bağlı karantină rejiminin qüvvədə olması ilə əlaqədar Gəncə Azərbaycan Partiyasının onlayn qrultayı təşkil edilib. Qrultaya üzv seçilmiş 76 nəfərin ümumilikdə 68 nəfəri qrultayın onlayn toplantısından qatıla bilib. Digər qrultay üzvləri isə texniki səbəbdən qrultaya qatıla bilməyib. Qrultayda cari məsellərə baxılıb, partiyanın seçkilə orqanlarına və müvafiq strukturlarına seçkilər keçirilib, eyni zamanda partiyanın alim məclisi və digər seçkilə orqanları tam formalaşdırılıb. Qurulta yay nümayəndələrinin təklifi ilə partiya tərcəssiz edildiyi 2 gündən ona rəhbərlik edən Gələcəy Azərbaycan partiyasının sədri Ağası Fəxri oğlu namizədliyi yenidən irəli sürülüb və o yenidən Gələcəy Azərbaycan partiyasının sədri vəzifəsinə seçilib. Beləliklə qurultay öz işini başa çatdıraraq qurultay sənədlərinin dövlət qeydətinə alınması üçün Azərbaycan Respublikası Ədliyyə Nazirinə rəsmi arzə ilə müraciət edilməsi qərarına alınub. Müvafiq sənədlər yaxın günlərdə tam hazırlandıqdan sonra instansiya üzrə Adliyə Nazirliyinə təqdim ediləcək. Qeyd edək ki, ideologiyası liberalizmli milli demokratiya olan partiyanın 23 fevral 2014-cü ildə keçirilən təhsil qurultayı ilə əsası qoyulub. Partiya 2016-cı il referendumunu seçicilərini, həmçinin 2018-ci il aprel ayında keçirilmiş növbədən kənar prezident seçlərini boykot edib və nəticələrini tanımayıb. Milli Məclisin keçmiş sədri, hazırda abşida yaşayan Rəsululyev gələcək Azərbaycan partiyasının fəxrə üzvüdür.